Astara rayon polis şöbəsində əməkdaşları müəyyən edilmiş normativlər əsasında avtomobillərin ixrac etdikləri qazların tərkibindəki zərərli qazların miqdarını aşkarlamaq üçün tədbirlər həyata keçiriblər. Dövlət yol polisi əməkdaşları tərəfindən keçirilən yoxlama nəzarət tədbirləri zamanı həmçinin sərnişin daşıma qaydalarının pozulması, sürücülük vəsiqəsi olmadan nəqliyyat vasitəsinin idarə olunması, ötmə və manevr qaydalarının pozulması halları aşkarlanıb. Qeyd edək ki, reyd gün ərzində davam edib. Nəqliyyat vasitəsinin təmiz hava aylığı ilə əlaqədar yoxlanılır. Normadan artıq zəhərli maddə havaya bıraxdığına görə inzibat qaydada protokol tərtib olunacaq. Yəni buna fikriniz nədir? Fikrim budur ki, sözünə sığır, mən istəyə aparmışam, təzə almışam, maşını təzə getirmişam, düyənləri getirmişam. İstəyə aparmışam, dedilər ki, yəni problem yoxdur maşında, indi inspektor belə deyir, indi gələk aparım, istəyə düzəltdirim. Nəyi? Çatışmalıqları var, gərək onu aradan götürün. Sürücülərə bir daha izah edildi ki, avtomobillərin yanacaq sistemi tənzimlənilməklə saz vəziyyətə gətirildiyindən və ixrac olunan qazların tərkibinin normalara uyğunlaşdırılmasını təmin etdiyindən sonra istismarına yol verilməlidir. Eyni zamanda bugünkü tədbirlər zamanı aşkarlanan digər qayda pozuntularının hər biri ilə bağlı da İnzibati xəta haqqında protokollar tərtib edildi. Qurban Vidadoğlu, İlqiz Abdurrahmanov, İlqar Mustafayev, Dünya TV.